ayrılmışıq. Yaşadıram səni xatirəmdə hər gün. Çox istədim səni unudum ömürlük. Amma çox istəsəm də olmadı mümkün. Yenə də görüşək, danışaq, darıxıram. Nə olar əzizim, barışaq, darıxıram. Yenə də görüşək, danışaq, darıxıram. Nə olar əzizim, barışaq, darıxıram. Hər insanın darıxdığı biri olur. Sən heç bilirsən ki, darıxmaq nədir? Bəlkə bir mesaj yazar ümid eləyib, saatlarla telefona baxmaq nədir? Hər insanın darıxdığı biri olur. Sən heç bilirsən ki, darıxmaq nədir? Bəlkə bir mesaj yazar ümid eləyib, saatlarla telefona baxmaq nədir?